Avtobus keçdi. Hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bu günlər Uğur Marketin yanında 596-dan 5 metrə məsafədə belə bir 3 otaq çəkib sizə təqdim edirəm. Evimizin xarici görünüşüdür. Və belə xarici görünüşü var. Və həyəti də belə bir həyəti var. İndi isə daxil olaq evin içərisinə, quru bir ərazidə yerləşir. Koridor hissəsidir, tam mülkiyyət çıxarışlı bir evdir. Solda belə bir yataq otağıdır. Burada isə qonaq otağıdır. Geniş bir qonaq otağıdır. 2 dənə pəncərəsi var. Qoşa daşdır. Burada sağda mətbəxdir. Geniş bir mətbəxdir. Pəncərəsi birbaşa həyətə baxır. Burada isə geniş bir yenə otaqdır. Üçüncü otaq. Geniş bir otaqdır. Evimiz yenə qeyd edirəm, avtobus gördüyünüz keçdi. Düz marşrutdan 5 metr məsafədə 596 AF yaşayış kompleksinin arxa hissəsində yerləşir. Tam mülkiyyət çıxarışlı bir evdir. Super təmir. Burada isə sanitar qovşağıdır. Evimizin qiyməti 75 min manat. Kim istəsə zəng edib əlaqə saxlaya bilər. Sağ olun, Allah'a amanında.